Уважаемые участники и гости второго международного системологического конгресса тюркологов, мы рады приветствовать вас на знаменательном и уже ставшем традиционном мероприятии Международном системологическом конгрессе тюркологов, в рамках которого предусмотрено проведение конференций, симпозиума и чтений. Желаем всем участникам конгресса плодотворной и согласованной работы. Уважаемые гости и участники, начинаем пленарное заседание. Большая просьба соблюдать регламент. Хочу отметить, что заседание пройдет в формате дискуссии. На обсуждение каждого доклада выделяется до 30 минут. Каждая сессия в программе Zoom длится 40 минут. По истечении времени, очень прошу, сразу же присоединяемся к следующей сессии по той же ссылке. Спасибо за внимание. Приступим к обсуждению доклада. Системологический анализ тюркского социально-экономического и культурно-территориального пространства, автором которого является Багадур Таирбеков. Также хотелось бы поздороваться на азербайджанском языке. Hörmətli Türkoloqların 2-ci Beynəlxalq Sistemoloji Konqresinin iştirakçıları və qonaqları, sizi əlamətdar və artıq ənənəvi tədbirdə konferanslar, simpoziumlar və mütaliələr əhatə edən Türkoloqların Beynəlxalq Sistemoloji Konqresində salamlamağa şadıq. Konqresin bütün iştirakçılarına məhsuldar və uğurlu iş arzulayırıq. Hörmətli qonaqlar və iştirakçılar, plenar iclasa başlayırıq. Qaydalara əməl etməyinizi xahiş edirik. Qeyd etmək istəyirəm ki, görüş müzakirə formatında keçiriləcək. Hər məruzənin müzakirəsi üçün 30 dəqiqəyə qədər vaxt ayrılır. Zoom proqramında hər seans 40 dəqiqə davam edir. Vaxt keçdikcə eyni linkdən istifadə edərək dərhal növbəti seansa qoşuluruq. Diqqətimizə görə təşəkkür edirik. Müəllifi Bahadur Tahirbekov olan «Системологический анализ тюркского социально-экономического и культурно-территориального пространства» məruzənin müzakirəsinə başlayaq. Buyurun. Söz kimindi? Пожалуйста. У нас в формате дискуссии. Дискуссия форматынdadır. Суал-cevap. Понятно. Тогда очень коротко. Demen ne demek istedim? Biz çok danışmışız. Bu ümumiyyətlə Türk mekanından, gelecek Türk mekanından çok yazmışız ve ümumiyyətlə şəxsən sistemologlar üçün her şey aydındır. Bence elə Türkoloqlar üçün daha aydın olmalıdır. Ve buna göre de çok danışmak doğrudan da gerek değil. Ama bir şey ben başa düşmüyorum. Niye göre ben itirem? Yani yazılmayacağım. O kim ki danışır o da yazılsın da. Yani пусть запись будет того, кто говорит. Нельзя так сделать. Не галерея, что была, а докладчик. Тогда я еще раз повторю, что мы очень долго говорили на эту тему, и, в принципе, говорить, мне кажется, больше нет никакого смысла. Есть смысл только ответить на вопросы, если они существуют. Потому что очень много об этом написано, очень много говорили. На прошлом конгрессе было очень интересно по тюркологии вступительное слово Гамбер Мялева. А также насчет системологического, значит, обоснования всего этого в докладе указано, ссылки на доклад указано огромное количество материалов. Среди них есть и видео, и аудиоматериалы, и текстовые, и на русском языке, и на азербайджанском языке, и касающиеся тюркского пространства, и вообще, что такое культурно-территориальное и социально-экономическое пространство.
Поэтому, мне кажется, долго говорить об этом не нужно. Я жду вопросов. Как автор. Bahadır müəllim, mənim sualım yox. Приветствую. Bahadır müəllim, mən istərdim ki, sizdən özüm üçün aydınlaşdırım. Ümumiyyətlə, bu türkologiya elminə görə onun baniləri demək olar ki, hələ lap qədim zamanlardan mən bu haqda o ilkin çıxışımda da demişdim, amma onun sirrini öyrənə bilməmişəm. Bəlkə siz bunu köməklik edəsiniz ki, nəyə görə bu türkologiyanı türklər ümumiyyətlə heç nəzərə almamış, öyrənməmişlər? Almanlar öyrəniblər, digər əcnəbi ölkələrdən alimlər öyrəniblər, baxıblar, onlara da həddən çox divan tutublar və sonralardan demək olar ki, türklər buna qoşulublar. Bu türkologiyanı öyrənməkdə bu nə ilə əlaqədardır ki, əcnəbilər buna can atıblar, öyrəniblər, göstəriblər, kitablarında yazıblar, onlara əziyyət verilib, işgəncə verilib. Bunun səbəbini nə ilə izah etmək olar? Bunun haqqında mənə bir şey deyə bilərsinizmi? Bəli, çalışarım. İntihası biz onun hakkında geçen konferansta, yani birinci kongrese ait olan bir konferansta İlgar Bey İsmailov'dan, Akademik İsmailov'dan birgə bir çıxış eləmişik bu barədə. Ona göre ki bizim alimlerimizin, yani ümumiyyətlə Türk dünyasının alimlerin mankurtlaşma gedib. Yani her hansı bir imtiyazlar almaq üçün, her hansı bir irəli getmək üçün elmdə Türk alimləri məcburən Qərb və əsasən Rus deməli biliklərini yayıblar. Və əgər misal üçün sən hər hansı bir Moskva ya da ki London ya da Paris misal üçün dediği bir neyse əgər yazmırsansa onda onu sənin deməli məqələlərin qeyri ciddi sayılır. Ki hər hansı bir orada Türk nəsə deyib də nə başa düşərlər Türklər ki? Türklərdən niyə alim çıxmalıdır ki? Bu cür ünsiyyət insana baxmayar ki, olsun Türk, olsun nə bilim Vietnamlı fərqi yoxdur. Ümumiyyətlə o Qərb və onların dalınca Rus alimlərin özünü üstün göstərərək nəticəsindən əmələ gəlir. Ona görə bizim deməli Türklərin alimləri də onların dalınca necə ki dəvə eşeğin quyruğuna bağlamırlar. O da onların dalınca gedərək artıq türkologiyada məşğul olmur. Maksimum yaxın Türklərə, yəni yaxın həqiqətə də olan bir Türkologlarla, türkologiyada məşğul olanlar bir Alman alimləridir. Amma qalanlar ümumiyyətlə çalışıblar ki, türkologiyanı əks istiqamətə göndərsinlər ki, Türkləri və Türk alimləri alçalsınlar və ümumiyyətlə heç eləsinlər. Mən belə cavab verərdim, amma gənə deyirəm, daha dəqiq cavab həmən o məqələdədir. Yəni, o məqələ çıxıb, keçən konqresdə bizim Akademik İlgar İsmailovla şərikli bir məqələdə. Çox sağ olun Bahadır müəllim. Onda başqa bir fikir var ki,
deməli, Türk mədəniyyətindən söhbət gedir. Türk mədəniyyətində, yəni Türk dilində olan bir çox sözlər biz indiyə qədər elə bilirdik ki, bu sözlər Rus sözləridir. Amma indi artıq bu Türk dilinə bizim yaxınlığımız olduğuna görə və Türkiyə ilə ara açılandan sonra və biz televiziyalara qulaq asanda, Türk insanlarına qulaq asanda görürük ki, Ruslar da işlətdiyi çox sözlər elə Türklərdə də var və onun da əsası var. Məsələn, biz elə bilirdik ki, ümumiyyətlə Türklər heç kalbasa nədir bilməyiblər, amma kalbasa sözü onunla yazılır, kolbasa. Qolla basılan ətdən söhbət gedir, qolla basa və onu Ruslar götürübdür və yaxud digər biz elə bilirdik ki, banya, bu da Rus sözləridir. Halbuki bunları Türklər də işlədirlər. Türk mədəniyyətinə bu daxil olubdur. Banyo yaptım, banyo. Yox. Yəni mən o yuyunmaqdan söhbət gedir. Mən yuyundum mənasını verən mədəniyyət kimi formalaşır. Dil mədəniyyətində bu Türklərdə var. Bunu nə ilə izah etmək olar ki, Türk mədəniyyəti bütün digər mədəniyyətlərdən sonra mı olubdur, yoxsa əvvəldə mi? Bu haqda elə bir əsas varmı? Ədəbiyyatlarda, nə bilim, mətbuatda. Çox sağ olun, Qəmbər müəllim. Çox maraqlı sualdır. Siz ümumiyyətlə belə sualları verirsiniz ki, lap mənim ürəyimə yatır. Deməli, bunun haqqında, Türklərin əmələ gəlməsi haqqında, Türklərin mədəniyyəti əmələ gəlməsi haqqında və onun geniş bir şəkildə yayılması haqqında, o da noyabrda deyəsən, yadımda deyil. O birinci Türkologiya Kongresi'nin konferansında, yəni tarixə aid olan konferansda çoxlu məqalələr dərc olunubdur və orada mənim məqalələrdən də biri hələ o məsələyə toxunur və doğrudan da sübut olunur ki, əvvəl Türk mədəniyyəti başqa 7 mədəniyyətlə bir yerdə əmələ gəlib. Amma indiki olan mədəniyyətlər, misal üçün Qərb mədəniyyəti, Çin mədəniyyəti, başqa bir mədəniyyətlər, onlar Türk mədəniyyətindən törəmədilər. Qalan 7 mədəniyyətdən yalnız Yava adasında, o Malayziya mədəniyyətindən bir hissəsi qalıb. Qalanları isə ərinib və kökü Türk mədəniyyətinin üstündə qurulubdur. Yəni, o bizdən törəmələr indi deyirlər bizə ki, biz vəhşiyik. Necə ki, misal üçün, uşaqlar hərdən bir demirlər öz əcdadlarına ki, sən çoxdan geridə qalmışsan. Başa düşürəm, mən geridə qalmışam. Axı, sən məndən əmələ gəlmişsən. İstər-istəməz sən mənim kökümdən əmələ gəlmişsən də. Mən olmasaydım, sən olmayacaktın. Bu suala mən belə bir cavab verərdim. Çox sağ olun. Sağ olun, Bahadır müəllim. Çox sağ olun. Есть ли еще вопросы? Много вопросов. Пожалуйста. Время не ограничено. Время через 7,5 минут закроется, но опять-таки по той же ссылке сразу же проходим на вторую сессию. Благодарствую. Kardeşler, sizi Можно на русском или же на любом другом языке. Любом другом. Novruz bayramının mübarek. Çok sağ ol. Чтобы yenilik, bilik Kardeşler,
Дело в том, что benim zannedilmişim. Almanlar Türk arkadaşların neyse birge var Alman. Потому что и немцы, и тюрки были использованы в войне Наполеона как гвардия. Потом агузы воевали против хазаров. Это 9 век по летоисчислению ислама или летоисчисление после Петра. А что, до этого не было тюрков? Великая китайская стена. Этой стене больше времени, чем египетским пирамидам, или меньше. И последнее взаимоотношение израильского народа или израильской вот этой самой так называемой замка Сауда или Шауль или его отца Галя. Вот, когда последние снимки я делал в Иерусалиме, значит, в стене Иерусалимской, я, по-моему, кому-то из вас посылал эти снимки стены Иерусалима и стены азербайджанских крепостей. Иерусалимская стена по первому исчислению, по храмовому исчислению. Там в основе лежат плиты 2,5 ширина, длина и высота где-то метр 20. У них структура этих плит, я немножко покопался там. Это не бетон, какой-то камень. Как можно было 2-3 тысячи лет назад перенести камень и положить упаковка? Какие силы были тогда? И вот у тюрков, мы знаем о тюрках, это мы знаем с Византии, да, то, что они завоевали Константинополь, это 14 век. Вот вокруг вот этого временного круга, где тюркские базы, где тюркские строения, вы говорите о культуре в языке. Я правильно понял? Баадур Малим, Гамбар Малим. Да, меня правильно я поняли? вопросы, А я где вопросы не материальная понял. база? Я вопросы А? не понял. Я не увидел здесь Вопрос вопроса. коротко. Где тюркская база? Понятно. В языке Значит, есть, в языке есть, хорошо. Но язык неадекватен по времени. уже отвечать можно или еще нет? Ну, я, по-моему, сказал, как? Весомые сопоставления. Ну, я Всё в спрашиваю, можно снимках же есть. отвечать? Да, Или же да. Да, ну Да. тогда, пожалуйста, дайте возможность. Я сказал, где тюркская база? Основа тюркской культуры. Понятно. Я хочу ответить. Если меня не перебьют, я отвечу. Вот. У вас Значит, есть 10 минут или 7 минут. Значит, можно, да, уже начать говорить? Да, Ваше спасибо. слово, господин. Я уже отвечал на вопросы Гамбер Малиму о том, что прошлое... Есть. Ну, пожалуйста, Эльдарбек, дайте возможность ответить, да, то есть помолчите немножко. Значит, я уже отвечал, что в прошлом году прошла историческая конференция Конгресса, на которой все эти вопросы были
поставлены, и на многие из них был ответ. Ну, в частности, насчет Великой Китайской стены, то это почему-то у всех бытует мнение, что Великую Китайскую стену поставили китайцы для того, чтобы от северных тюркских и монгольских кочевников отгородиться. У меня впечатление другое, что наоборот, для того, чтобы отгородиться от голодных китайцев, сытые тюрки и монголы заставили этих китайцев, силой оружия своего, конечно, построить эту стену. По крайней мере, такое опровержение такой гипотезы мы не видим. Мы так и не знаем, кто построил эту китайскую стену. То есть, может быть, стена и в эту сторону построена, и в ту сторону построена. То, что она смотрит в эту сторону или в другую сторону, это еще бабушка надвое сказала, так сказать. Вот. Насчет Византии XIV века и вообще летоисчисления. Летоисчисление я советую вообще не использовать в наших беседах. Почему? Потому что мы не знаем, сколько лет прошло. У нас нет никаких достоверных источников, кроме астрономических данных, о том, что такое-то событие происходило тогда, происходило или не происходило. Если сейчас прервут меня, да, то есть это уже технически, если прервут, я отвечать на этот вопрос. Да, значит, поэтому все это сделано. Я советую всем зайти на сайт Usacat Info Library, то есть библиотеку,